Zəfər yolunun inşası tamamlanmaq üzrədir. Tikintisinə 10 ay bundan öncə başlanılan Zəfər yolunun sentyabr ərzində iki hərəkət zolaqlı olmaqla asfaltlanmasının yekunlaşdırılması planlaşdırılır. Artıq yolun 31 kilometrlik hissəsində 2 lay, 61 kilometrlik hissəsində isə 1 lay olmaqla ümumilikdə 92 kilometrlik hissə asfaltlanıb. Həmçinin yol boyunca 4 yeni avtomobil körpüsünün inşası yekunlaşdırılıb. Tikinti işləri inşaat norma və qaydaların tələblərinə əsas agentliyimizin rəhbərliyinin birbaşa nəzarəti altında həyata keçirilir. İş həcmi və layihənin qısa müddət ərzində yekunlaşdırılması tapşırığı nəzərə alınaraq tikintini Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 4 yol istismar cəmiyyəti ilə subpodratçı olaraq yol tikinti sahəsində ixtisaslaşmış qardaş Türkiyənin bir şirkəti və iki yerli şirkətimiz birgə icra edir. Qeyd edək ki, işğaldan azad edilən Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonlarının ərazisindən keçməklə inşa edilən Zəfər yolu, Füzuli və Şuşa şəhərləri də daxil olmaqla söz gedən rayonların 20-dən artıq yaşayış məntəqəsini əhatə edir.